biz növbəti dəfə Şuşaya gəlmişik. Şuşaya gəlişlərimiz artıq ardıcıl olacaq. Biz bu əraziləri işğaldan azad etmişik. Bu ərazilərə qayıdacağıq, qayıdırıq və bu gün Şuşamızın ziyalıları öz evlərinə qayıdırlar. Bu gün Polad Bülbüloğlu öz ata yurduna gəlib və biz həmin anları hazırda sizlərə təqdim edirik. Polad müəllim ata yurdundadır, öz evinə gəlib və öz evini illər sonra İşğaldan azad olunduqdan sonra öz evini ziyarətə gəlib. Və biz həmin kadrlarla sizi baş-başa buraxırıq. Papa, papanın əlləri dəyib bura, bu ağaca. Atamın yadigarıdır bu. Əziz torpaq, əziz Şuşa. Adam inana bilmir ki, Şuşadayım. Bugünkü hisslər sözlə deyiləsi deyir. Mən xoşbaxtam, mən şadam, mən Allah'a dua eləyirəm ki, necə deyirlər, ölmədim, bugünü gördüm. Mənim də yaşım çoxdur. Ola bilərdi ki, mən bugünü görməyəydim, bu qələbəni görməyəydim. Amma mən xoşbaxt adamam ki, mən Azərbaycan xalqın qələbəsini də gördüm, Azad Şuşanı da gördüm, atamın evinə qayıtdım və bugün mən buradayam. Fuat bəy, biz sizin ifanızda o gəlik səhər mahnısını həmişə böyük bir zövqlə qulaq asmışıq ona və siz düşünürdünüz mü ki, bir gün o səhər gələcək və siz burada bəlkə də həmin mahnını oxuyacaqsınız. Mən istəyirəm, bəlkə də bizə qısa o oradan bir fərd oxuyardınız. Qısa formada. Bilmirəm, mən də oxuya bilərəm, yox. Yenə bu səhər Güneş nur yerələr, bir təzə nağıl, başlar dünya oyar, ey güneş oyar, al əlvan boya, yoxsa bu dəniz uçar, bir zülmət gecə dəniz qaçar, gəl ey səhər. Gəl ey səhər. Çox sağ olun. Bəli, bizim o səhərimiz gəldi. Zülmət gecə bitdi və biz yenidən Şuşamızdayıq. Evi onun oğlunun səsini də eşitdi. Bugün Azad Şuşada. Azad Şuşada. Azad olmuş Şuşada.